Əvvəl gündəlik test sayımız 200-300 arası idi. Həmin o testlərdən aşkarlanan pozitivlərin sayı hardasa 4-5 faiz civarında idi. Amma bizim indi testlərimizin sayı qalxıb 5000 civarına. Hansı ki, biz gündəlik 5000 insandan bu COVID-19 ilə bağlı test həyata keçiririk. Amma pozitivlərin aşkarlanması təqribi bir faiz ətrafında fırlanır. Milli Az xəbər verir ki, bunu icbari tibbi sığorta üzrə Dövlət agentliyinin idarə heyətinin sədri Zaur Əliyev operativ qərargahda brifinqində deyib. Bunu demək istərdim ki, testlərin sayı artdıqca da biz müjahidə edirik ki, yoluxma dərəcəsi o qədər də artmayıbdır. Bildirib